Kəlbəcə şəhərində tikinti, təmir və bərpa işlərinin layihələndirilməsi və həyata keçirilməsi məqsədilə Şərqi Zəngəzur iqtisadi rayonunda 2 saylı bərpa, tikinti və idarəetmə xidməti publiki hüquqi şəxsə 80 milyon manat vəsait ayrılıb. Bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamıyla polkovnik Babək Mürsəloğlu Ələkbərov və polkovnik Zaur Ağaqardaş oğlu Zeynalova general-mayor ali hərbi rütbəsi verilib. Prezident dövlət sərhədinin mühafizəsinin təmin edilməsində ölkənin ərazi bütövlüyünün qorunub saxlanılmasında və sərhəd mühafizə orqanları qarşısında qoyulmuş tapşırıqları yerinə yetərkən fərqləndiklərinə görə Dövlət Sərhəd Xidmətinin bir qrup hərbi qulluqçusunu Azərbaycan bayrağı, 2-ci və 3-cü dərəcəli rəşhadət, 2-ci və 3-cü dərəcəli vətəna xidmətə görə ordenilə, vətən uğrunda igidliyə görə və hərbi xidmətlərə görə medalı ilə təltif edib.